Son vaxtlar Bakının bir neçə küçəsində, prospektində sürət həddinin indirilməsi ilə bağlı qəbul olunmuş qərar müzakirələrə səbəb olur və hələ də bu müzakirələr gedir. Adətən belə qərarlar qısa müddət müzakirə olunurdu və üzərindən keçirirdi. Amma bu sürət həddinin indirilməsi ilə bağlı məsələ nəsə bu dəfə çox uzandı və bəziləri hesab edir ki, bu tıxaca səbəb olacaq, bu ciddi problemdir və s. Və ilaxır həmkarlar müraciət edirlər və suallar da həmişə çox kəskin olur ki, biz sürücülər arasında sorğu keçirdik və sürücülər narazıdır və bildirirlər ki, bu sürət həddinin indirilməsi problem yaradır. Amma gəlin biz başqa ölkələrin təcrübələrinə baxaq və ağlımızı işlədək, baxaq görək sürət həddinin indirilməsi bizə nə kimi xeyir verir və yaxud da ziyan verir. Mən burada ümumiyyətlə ziyanlı bir tərəf görmürəm, bərbaşdan bunu qeyd edim. Üstünlüklərini qeyd edəcəm. Birincisi, sürət həddinin indirildiyi küçə və prospektlərə baxsaq, yol nəqliyyat hadisələrinin zəngin olduğu küçələrdir. Heydər Əliyev prospekti, Ziya Bünyadov prospekti, eyni zamanda digər küçələr, prospektlər. Ziya Bünyadov prospektində məhz sürət həddinə görə dəfələrlə zəncirvari qəzalar olub və bugün orada sürət həddinin indirildiyi nöqtələr zəncirvari qəzaların baş verdiyi nöqtələrdir. Siz də fikir versəniz, Ziya Bünyadov prospektində qəza yazıb Google-da axtarış versəniz, görəcəksiniz ki, çox nadir hallarda iki avtomobilin toqquşması ilə qəza baş verir, adətən zəncirvari hadisələr baş verir. Niyə görə? Çünki sürət yüksəkdir, görüntü məhdudiyyəti var bəzi yerlərdə, xüsusən o körpülərin üzərinə qalxıb düşəndə qalxan sürücü qarşıda nə baş verdiyini görmür, sürətlə gəlir və birdən qarşısına çıxır ki, artıq iki avtomobil toqquşub, ardarda onlar da toqquşurlar. Heydər Əliyev prospektində də qəza riskli nöqtələr var, xüsusən Koroğlu metrosunun ətrafı, ondan sonraki bəzi nöqtələr, asan xidmətin qarşısı, xüsusən də köməkçi yola çıxış giriş nöqtələrində bu proses baş verirdi. Komsomol dairəsi kimi tanınan ərazidə bu hadisə baş verir, çünki orada sərt döngə var və yüksək sürətdə orada fəsadlar yaşanırdı. Bu hadisələrin qarşısını almaq üçündür. Üzü şəhər istiqamətinə hesablayanda təsəvvür edin, 110-90 sürətlə Heydər Əliyev prospekti ilə gələn maşınlar gəlir 50-60 km sürətlə daxil olur Yusif Səfərov küçəsinə, oradan Rəşid Beybdov küçəsinə, baş polis idarəsinin yanından təzə açılan yolla hərəkət edir o Tramtoverin qarşısından və sonra 28 May küçəsinə daxil olurlar, Üzeyir Hacıbəyli küçəsinə, üzü hökumət evi istiqamətinə və başlayır o tıspağa yerişi. Bax, bu bizim nəyimizə lazımdır. Yəni 110-120 sürətlə gəlirsiniz, daxil olursunuz, orada tıxacda vaxt itirirsiniz. Bu tıxacların qarşısını almaq üçün sürətin optimallaşdırılması vacib idi, lazım idi və bu addımı da kimsə bir gecənin içində qələm götürüb, qərar qəbul edərək atmayıb. Burada Dövlət Yol Polisinin mütəxəssisləri işləyib, Bakı Nəqliyyat Agentliyinin, eləcə də Nazirlər Kabineti yanında Yol Hərəkət Təhlükəsizliyi Komissiyasının mütəxəssisləri işləyiblər və belə bir qərar qəbul olunub. Baxaq dünya təcrübəsində. Məsələn, Almaniyadan sürücülər nümunə gətirir ki, Almaniyada avtobanda heç bir sürət məhdudiyyəti yoxdur. İnsanlar 200-300 sürətlə maşın sürürlər. Birinci yolun keyfiyyəti məsələsi burada önəmlidir, genişliyi, rahatlığı və nə qədər düz yol burada var. Bunlar da önəmli rol oynayır və artıq Avropada misal gətirənlər bilməlidir ki, Avropada enerji böhranı yaşandıqdan sonra və ətraf mühitin qorunması məsələsi gündəmə gəldikdən sonra artıq qərarlar qəbul olunur ki, sürət indirilsin. Sürət niyə indirilir? Çünki sürət nə qədər yüksək olursa, avtomobil o qədər yanacaq. Çox yanacaq sərf edir və çox yanacaq sərf etdikcə də ətraf mühitə çox zərərli tullantılar gedir. Baxın, görün, sürət həddinin indirilməsi nə qədər qənaət deməkdir. Məsəl üçün, təkcə Avropa ölkələrində hesablamalar aparılıb, 600 milyon ton bir il ərzində yanacağa qənaət deməkdir. Və ondan da qat-qat milyonlarla ton ətraf mühitə zərərli qazın atılması, zəhərli qazların ixracı azalacaq. İnsan sağlamlığı üçün bundan gözəl nə ola bilər? Nəzərə alın ki, söhbət təkcə Bakı şəhərindən gedirsə, Bakı şəhərində
ətraf mühitin çirklənməsindən 80%-dən artığı məhz nəqliyyat vasitələrinin payına düşür. Ona görə bu qərarı belə deyək də, qara güruhla qarşılamaq, asıb kəsmək, düşünmədən, bir mütahilə aparmadan ittiham eləmək doğru düzgün yanaşma deyil mənim fikrimcə. Bir ətraflı təhlil aparmaq lazımdır ki, sürətin indirilməsi bizə nə verəcək və verir də. Şəxsən mən özüm test eləmişəm. Edirəli prospektində 110 sürət tətbiq olunanda da test eləmişəm. 90 tətbiq olunanda da yanacaq sərfiyyatının nə qədər aşağı düşdüyünü şahid oluram və bu məni sevindirir ki, bu sərfiyyat aşağı düşdükcə ətrafda yaşayan insanlara da az zəhər buraxmışıq, içi mən daxil. Yəni, sürdüyümüz avtomobil belədir. Yəni, biz istəsək də, istəməsək də yanacaq sərf olunursa, oradan zəhərli qazlar çıxır. Amma qarşısını almaq üçün gələcəkdə yaxşı addımlar ata bilərik, elektromobillərə, hibridlərə keçə bilərik. Ümumiyyətlə, yanacaq sərf olunmaz, sürəti indirməyə də ehtiyac qalmaz. İntizamlı sürücülərin sayı artdıqca, təbii ki, buna ehtiyac qalmayacaq və bu qərarların verilməsinin də yaxşı tərəflərini görməyə çalışmaq lazımdır. Hər birinizə uğurlar.